200 minden çok sizdeyizçi insan pensiyası ödemeli dayandırılır. Vitek kime lazımdır? Aralıkta cezen rüşvetxor bir qurumdur. Bu sözleri Kanal 13'e müsahibesi zamanı Profesör Tip Bilimleri Doktoru Adil Qeybulla deyib. Profesör bildirib ki, həkimin diagnozu əsasında Sosial Müdafiye Fondu vətəndaşın əlillik dərəcəsinə görə addımlar atmalıdır. Belə olan halda Vitek adlanan qurum nə üçün var deyə Adil Qeybulla əlavə edib. Yaxşı, bu pensiyanı verən burada çok büyük bir rüşvet mekanizmi işe düşüb. Bilirsiniz ki, bu pensiyalar ele bile verilmirdi. Bu, yani kulağalarda giden söhbətler hamısı esaslıdır. Yaxşı, bu adamlar niye məsuliyyət taşınır? Bu pensiyanı alan, onu resmiləşdirən, onu yani müəyyən şəkildə şəbəkələşdirən vs. İndi yaxşı, bu vətəndaş, özellikle mən sizi inandırım ki, son vaxtlar elə xəstələr var ki, insan revmatoid artritdir məsələn. Revmatoid artrit bu autoimmun xəstəlikdir. Bu sağalmır. Bu xəstəlik remissiya dövrünə keçir. Sağalmayan xəstənin 50'lik dərəcəsini əlindən alırlar. Təsəvvür edirsiniz. Bu demək ki, savadsızlıq hökm sürür. Ümumiyyətlə bu tek nəyə lazım? Bu arada gəzən rüşvətxor bir qurumdur. Kimə lazım bu tek? Türkiyədə həkim diagnozu yazır. Təbii ki, onun əsasları olur. Məsələn, bir revmatoid artritin diagnozunu qoymaq üçün konkret testler olur, anamnez olur, müayinələr olur, anti-CCP deyilən bir analiz var, spesifik testi bu olur vs. Və bu diagnoz qoyuldu mu, həkim həmin sənədi tərtib edib göndərir. Biz Türkiyədə buna sosial güvənlik qurumu var. Bizdə də deyə indi sosial müdafiə fondu buna analoji olaraq. Sosial müdafiə fondu həkimin rəyi əsasında əlillik dərəcəsini verməlidir. Məsuliyyət təkimin çinindədir. Bu FİTEK nəyə lazım? Bax, bu nədən ötürü bu qurum mövcud? Bu dünyanın hansı ölkəsində var bu mənasız bir qurum? Və bütün rüşvət mexanizmi buradan fırlanır. Ona görə də, o FİTEK ona görə var ki, korporativ maraqlar var. Ona görə vətəndaşı soymağın bir yolu da bu FİTEKdir. Dəfələrlə biz demişik, o vaxtı biz komissiya vardı, bunu işlədik bu FİTEKlərlə vs. və belə qərar verdik ki, rəy verdik ki, bu teklər ümumiyyətlə ləğv olunmalıdır. Yəni, biz qəlb istahatlarını keçirici yolu bu olmalıdır. Necə ola bilər ki, sağalmayan xəstəlik bu əmək qabiliyyətin bərpası, halbuki burada mümkün deyil, bu xəstələrin əlillik dərəcəsi kəsilsin. Bu deməkdir ki, burada meyarsızlıq var. Meyarsızlıq və sadəcə olaraq situasiyadan da sui-istifadə eləmək var. Xeyri insanlar həqiqətən də əmək qabiliyyətini itirmiş, dünyanın bütün ölkələrində əli kimi hesab olunmalı insanların pensiya təminatının kəsilməsi həmin insanları taleyin ümidinə bıraxmaqdır. Və heç olmasa belə olanda o insanlara, yaxşı, bu əgər doğrudan da qanunla bu elə adam var ki, o deyək ki, şişirdilmiş bir diagnozdan pensiya alıb vs. Əvvəla bu araşdırın, görüm kim o şişir, ikincisi. Və bu cür şəxslərə sonuncu benefit verilsin, bir, yəni, hansısa bir sosial yardım ödənilsin. İnsanların yəni, maddi durumu heç olmasa müəyyən qədər təminatı təmin olunsun. İşləməyən adam haradan yaşamalıdır, yaşam şərtlərini haradan almalıdır. Xaricdə niyə görə işləməyənlərə benefit verilir? Çünki işləməyən şəxs, əmək gəlirləri olmayan şəxs potensial dələduzdur. O haradansa maddi vəsait əldə eləməlidir ki, yaşasın. O insanı biz potensial dələduz və cəmiyyətdə başı dələduzluq başalıb getməyə, onu aldadır, bu, bunu aldadır və bu cür hallar cəmiyyətdə insanlar arasında etibara çox ciddi şəkildə zərbə vuran bir əsas amilə çevirir bu cür. Və bundan da xeyli yararlanırlar yəqin ki.